Müəlliflə tanışlıq. Abdullah Şaiq. Abdullah Şaiq Azərbaycan ədəbiyyatında görkəmli şəxsiyyət, uşaq ədəbiyyatının yaradıcılarından biri kimi tanınır. Həpimiz bir günəşin zərrəsiyik deyən Abdullah Şaiq bütün əsərlərində xalqları dostluğa, əminamanlığa çağırırdı. Abdullah Şaiq həm də Milli Uşaq Teatrının banisidir. Şair ən çox uşaqlar və gənclər üçün yazıb yaratmışdı. Onun əsərləri məktəblərdə tədris edilir, uşaqlar onun hekayələrini, nağıllarını, təmsillərini sevə-sevə oxuyurlar. Abdullah Şaiq xalqın, vətənin gələcəyi naminə var gücü ilə çalışmışdı. Kiçik yaşlı uşaqlar üçün yazdığı şeirləri bu gün də dillər əzbəridir. Elmə çağırış, gənc nəslin tərbiyəsi, xalqın, vətənin gələcəyi kimi məsələlər onun əsərlərinin əsas mövzusu olmuşdu. Ana vətənin gözəl təbiətini uşaqlara sevdirmək Abdullah Şaiq əsərlərində başlıca yer tutmuşdu. O çalışır ki, uşaqlar təbiəti duyub sevsinlər, ondan zövq alsınlar, ona xidmət etməyi, onu zənginləşdirməyi bacarsınlar. Zəhməti sevmək, xeyirxah işlərə, nəcib əməllərə çağırış Abdullah Şaiqin əsərlərində təbliğ olunan gözəl xüsusiyyətlərdir.